Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Həsən Övvəçinin köylərində yaşayıram. Anam rəmitə gedəndən sonra ananənəm məni və bazımı qəyumluğa götürdü 97-ci ildə. Onu bir müddət sonra 2003-cü ildə ananənəmlə daimin mülk mübahisələri düşdü. Mülk mübahisəsi 2003-də, 2003-cü ildə rayon məhkəməsinin qərarından bölündü. Apellyasiya məhkəməsi təsdiqlədi bunu və 2016-cı ilin əvvəllərində ananənəm ölümündən 6 ay əvvəl mənə vəsiyyətnamə verdi. Qalan torpağını, evini vəsiyyət elədi mənə və ölümündən bir neçə müddət, bir il sonra mənim daim mən orada çatan elə bir torpağın bir hissəsini zəbt elədi. Hal-hazırda tikinti gedir orada və torpaq nənəmin adına ola-ola nənəmin adınadır, vəsiyyətnamə ilə mənim adımadır və həmin torpağı zəbt edib bələdiyə getdim. Bələdiyyənin sədri Mikail müəllim mənə özü şəxsən bildirdi ki, mən həmin torpağı satmışam. Fakt, o torpaq nənəmin adınadır, şəhadətnaməsi də var. O torpağı bələdiyyə sənəd ola-ola satıbdır. Məhkəməyə verirəm, rayon məhkəməsinə verdim, rayon məhkəməsi baxmadı, Gəncə şəhər apellyasiya məhkəməsinə verdim, baxmadı. Ali məhkəməyə belə getdik, çıxdıq. Ali məhkəmə də baxmadı işə, həmən qalib gəlib torpağa gedəndə mübahisə düşür. Və mən ali məhkəmədən gələndə, torpağa gedəndə orada mübahisə düşdü və arvadından özü bildirdi ki, hara gedirsən get, daimə yoldaşı, hara gedirsən get, pulunu verəyəm, necə ki, bələdiyyə pulunu verdim, aldım. Saxta yolla da olsa aldım, hara gezsən get, məhkəməyə getmirsən, hara gezsən get, pulunu verib mən qazanayım. Mən sizdən xahiş edirəm, mənə köməkliyə edin. Yəni, baş nazirdən, prezidentimizdən xahiş edirəm, rayonlardan heç kimi xəbəri yoxdur. Məhkəməyə gedirik, məhkəmə pul istəyir, bələdiyə gedirik, bələdiyə pul istəyir. Bələdiyə ilə fakt olaraq mənim torpağımın sənəd olula, şəhadətnamə olula, vəsiyyətnamə əlimdə olula torpağımı satıbdı. Vərəsə gedib vərəsə yazılıb daim. Asan xidmətdə deyirlər, asan xidmət qanunla işləyir. Hansı qanunla işləyir? Asan xidmətdə qeyd notariusunda vərəsə yazılıb və mənim əlimdə vəsiyyətnamə ola. O vərəsə yazıla bilməz, məcburi payını istəyə bilər. Vərəsə bir dənə var, vəsiyyətnaməni yəsə o da mənim. Əgər vərəsə olmasaydı, hə, vərəsə oydu. İndi gedib qanunsuz olaraq vərəsə yazılıbdır. Xahiş edirəm bu qanunsuzluqlara bir tədbir görürsün. Bələdiyyə, rayon məhkəməsinə, rayon məhkəməsinə gedirəm, deyir, yaxşı deyirəm. Məhkəmə mən deyirəm, qanunu belə qoyuram, sənə, get hara verirsən, ver. Bələdiyyə gedirəm, deyir, yaxşı deyirəm, satmışam, yaxşı deyirəm, sən orada 3 sot, 6 sot, mən bir dəfə gedirəm, 3 sot deyir, bir dəfə gedirəm, 6 sot deyir, bir dəfə gedirəm, deyir, zəhət oradan satasa heç nə yoxdur. Hamısı pulunu alıb iş görür. Xahiş edirəm, bunlara bir tədbir görürsün. Öz başına alıq, baş alıb gedir. Kimin pulu var yaşasın, kimin pulu yoxdur, ölsün. İndi biz nə var yaxud, dərdimizi kimə deyək, hara deyək dərdimizi kim, bizim dərdimizə baxsınlar. Saxla.